Videonun sonunda kanala abunə olmağı və videonu bəyənməyi unutmayın. Bu saatı olan xəbər buraxılışlarına davam edirik. Bizdə belə məlumat var ki, 190 manat məbləğində birdəfəlik ödəniş verilmiş müəyyən sayda şəxs 1 ay müddətində həmin vəsaitdən istifadə etməyiblər. Pravda.az məlumatına görə, bunu bu gün Nazirlər Kabineti yanında operativ qərargah təşkil etdiyi mətbuat konfransında Azərbaycan Respublikası prezidentinin köməkçisi Azərbaycan Respublikası Prezidentinin administrasiyasının İqtisadi məsələlər və innovativ inkişaf siyasəti şöbəsinin müdiri Şəhmar Məwsumov ilk mərhələdə 190 manat birdəfəlik ödəni kartından çıxarmamış və buna görə də növbəti mərhələdə 190 manat almaqdan məhrum edilmiş şəxslərlə bağlı məsələyə münasibət bildirərkən bildirib. Prezidentin köməkçisi qeyd edib ki, bu insanlara birdəfəlik yardım üçün verilib. Və həmin vəsait kartdan çıxarılmayarsa, deməli həmin şəxslərin bu vəsaitə ehtiyacları olmayıb. Əgər insan obyektiv səbətdən, məsələn, xəstəlikdən o vəsaiti götürə bilməyibsə, əmək və əhalinin sosial müdafiəsi nazirliyinə müraciət edə bilər.